Heyf bu dindən ki bizə verilib, heyf. Amma ki ümidim də çoxdur vallahi. Sizlərə ümidim çoxdur. Sizlərə ümidim çoxdur mənim. Mənim Azərbaycan xalqına, gənclərimizə ümidim çoxdur ki bu dini layiqli yaşadacaqlar inşallah. Buna heç bir şübhəm yoxdur. Bizim işimiz hədər deyil. Mən bədbin olmamışam heç vaxt və bədbin də olmayacağam. Ümidimiz çoxdur, bəşəriyyətə ümidimiz çoxdur. İnsanlığa ümidimiz çoxdur. Amma təəssüf ki, mədəniyyətimizə bəzi pis şeylər sirayət edib ki, salam versən, giley-güzar başlayır. Peşmansan deyirsən, necəsən, necə olacam, görmürsən, filan. Bu nə baxışdır, bu nə yanaşmadır həyata. Din başqa şeydir, din dindən əlhəmdülillah. Soruşan kimi birinci sözün əlhəmdülillah. Şükür Allah, çox yaxşıyam, əla dərşi, şükür. İndi biz oturub söz düşəndə nəyisə təhlil eləməyə, hansısa nöqsanları ictimai təhlil olaraq danışmaq başqa. Amma gətirib onu qabardıb, necə deyim, öz hal-əhvalın kimi təqdim eləmək başqasına bu çox səhv fikirdir.